Ağdərə rayonu ermənilərin dükanları. Baxın, erməni yazıları. Hamısı cəhənnəm oldu. Rədd oldu. İndi Ağdərə bizim özümüzdədir və biz də bax bu torpaqlarımızdayıq. Dükanlar da darmadağın olub özləri kimi. Baxın dostlar, Ağdərədə ermənilərin dükanı olub, şərəfsizlərin marketləri olub. Bu da erməni yazısı. Girdi içinə, canlı canlı sizə erməni dükanı göstərəcəm. Dağım dağım olub şərəfsizlərin hər şeyi. Ama indi bizim özümüzündür burası.